Azərbaycanlı qanuni oğru kriminal aləmdə Lotu Qulu ləqəbi ilə tanınan Nadir Səlifov qətlə yetirilib. Bu barədə Anadolu Agentliyi məlumat yayıb. O, Antalya'da atellərin birində birlikdə yemək yediyi yaxın adamı tərəfindən başından güllələnib. Hadisə Serik rayonunda qeydə alınıb. Səlifov xəstəxanaya qaldırılsa da həyatını xilas etmək mümkün olmayıb. Qətli törədən şəxs hadisə yerindən qaçsa da Antalya Dənizli yolunda saxlanılıb.